Gəncədə stasionar posta COVID-19 xəstələri müəyyən edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, şəhər ərazisində qurulan stasionar posta koronavirus pandemiyasına yolxan şəhər sakinlərı Cavidullah Verdiyev və Dilbər Məmiyeva karantin qaydalarını ciddi şəkildə pozaraq müalicə aldıqları ünvanı tərk ediblər. Bundan başqa şəhərin girişində qurulmuş stasionar posta şəhər ərazisinə daxil olmaq istəyən İki nəfər sürücünün koronavirus infeksiyasından daşıcılar olduqları aşkarlandı. Karantin qaydalarını kobud şəkildə pozan həmin şəxslərlə bağlı araşdırmalar davam etdirilir.